başım üstə məğrur məğrur dalğalanan, bayrağına canım qurban, Azərbaycan. Ruhuma can, cismim üçün vətən olan, torpağına canım qurban, Azərbaycan. Torpağına canım qurban, Azərbaycan. Dalğalandı Qarabağda bugün zəfər bayrağımız. Heç vaxt yerdə qalmayacaq axıdılan qanlarımız. Düşmənlərdən təmizləndi və təbaba toplanır. Canlarını fəda edən şəhidlərin ruhu sağdır. Xəbər olsun mübarizə, Qarabağ artıq azaddır. Məhv elədi düşmənləri, dastan yazdı şanlı ordu. Xocalıda öldürülən hər can üçün hesab oldu. Baxın, görün 30 ildə neçə oğul şəhid oldu. Cənnətdədir onlar bugün, şəhidlik ən uca addır. Deyin Polat Həşimova, Qarabağ artıq azaddır. Qarabağ Türk torpağıdır, yenə elə qalacaqdır. Qarabağa göz dikənlər başlarından olacaqdır. Şanlı ordum yenilməzdir, daim zəfər çalacaqdır. Qarabağ Azərbaycan. Gerisi cəfəngiyyatdır. Şəhidlərim, qazilərim, Qarabağ artıq azaddır.